Salam, hər vaxt dost xeyr. Gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmşəkimiz sizin qarşınızdayım. Deyirəm, bunları nə qədər tənqid edirsə, sövmək istəmirsə, düzəlmirlər ki, düzəlmirlər də. Bu yağış yağanda, bu Rusiya meşələrində, Ukrayna meşələrində çox olur. Bu göbələr çıxır. Adır, birini tənqid edirsə, düzəl, elə bil yağış yağıb, biri bu yandan çıxır. Bu günləri mən Ağcabədin icra başçısı Hüseynov Rafil. Ranı götürdü fil. Sən doğrudan da filsən. Səni ana doğub, yoxsa səni dinozavr doğub, ya səni... Mən səni söz tapa bilmirəm. Əzləzlər, mən sizə əvvəl bu fillə sizi tanış edeyim. Deməli, bu əslən Bərdə rayonundandır. Səhv eləmirəmsə, Bərdədə kolxoz sədri olub. Bərdədən sonra gəlib Masallı icra başçısı və Masallıdan gəlib Ağcabədi rayon icra başçısı. Mən nəyə görə bunu deyirəm? Həmin bu fil. Qardaş, bunların hansından danışasan? Şərəfsiz. Ağcabəddə peşə məktəbin ortasında bu yolka nədir qurmusan? Hə? Bir ucu da peşə məktəbinin baxır şəhidlər xiyabanına. Hə? Beqeyrət. Hələm qıxları çıxmayıb. Azərbaycan bayrağını da dalğalandırmışsan və aldığımız rayonların adını yazıb üstünə vurmuşsan. Nə mundar adamsan sən. Mən indi sənə bir sual vermək istəyirəm. Görən sənin arzulamıram. O da Azərbaycanlı balasıdır. Amma deyir, canavarın balası canavar olar, adamın balası adam olar, mundarın balası mundar. Arzulamıram. Əgər sənin balan İkinci Qarabağ savaşlarında şəhid olsaydı və həmin rayonun icra başçısı peşə məktəbinin həyətində hündürlüyü 11 metr şam ağaclarından onun şam ağacının bir şey tikanlı olur da be, onun tikanları olsun bir yer və çıxmasın ki belə dağılasan da əgər yolka qursaydı həmin rayonun icra başçısı sən nə deyərdin? 3000 şəhid vermişiyə. Ay, ikinci ay tamam olmayıb. Güya Azərbaycan xalqının başqaları istəmirdi. Düzdür, yeni il bizim bayramımız deyil. Bizim bayramımız Noruz bayramı və müqəddəs bayramımız Ramazan ayı orucluq bayramı. Nə tər bu olur, hə? Hüseynov Rafil. Yoxsa öyrənmişsən, deyəsən, Ağcabəddə bu şoran torpaqlar çoxdur da, hər il aqrosənaye kanalların qazınıb su çəkilməsi üçün hesablardan pul siləsən. Kolxoz sədri olmuşsan da, sən o yaxşı kolxoz sədrlərindən uzaq, onlardan olmamısan. Sən bilirsən, mən haradan deyirəm. Bir şey ki, Sabunçu rayonunun icra başçısından qudasan da, oğlun da bilsən də kimdir? Yasamal hadisəni çevik polis gəldi, o qadını çıxartdı deyə. Ay, mundar. Mən havayı demədim. Kişinin oğlu kişi olur. Adamın balası adam olur. Qoyun da doğanda qoyun olur da. Dinozavr da dinozavr. Sən adamla kişini çıxdıq. Hansılara aidsən? Ay, şərəfsiz. Bu bəlkə yalandır. Ay, şərəfsiz. Ay, fil. Hüseynov Rafil. Bərdəllər yaxşı cəmaat olublar, hamısının qabağında baş əyirəm. Ay şərəfsiz, bu nədir qurumsan? Bax, rayonların da adını yazmışsan. Bu nədir də? Azərbaycan bayrağını doğru qoymuşsan. Sən niyə bugünkü gün bu şəhid analarının, şəhid halbuki cavan gəlinlər hələ də gözlərinin yaşı qurumayıb da, hələ də onların dərdi silinəsi deyil. Bəli, bizim şəhidlərimiz yaşayırlar. Bizlər üçün yaşayırlar. Təmiz Azərbaycan qanında Azərbaycan, damarında Azərbaycan qanı axanlar üçün yaşayırlar. Şəhidlər heç vaxt ölməyib. Amma sən mundallar yenə də təqdir elədin. İndi gördün ki, Hüseynov Rafil, fil köpəy oğlu, sən şərəfsizsən. Bir daha deyirəm, sənin balovu arzulamıram. Heç bir balıya arzulamıram. Əgər sənin balon şəhid olsaydı, görün bu sənə necə təsir edəcəkdi. Beqeyrət. Ayıbdır. Yığışdır o yolkanı oradan. Bəli, torpaqlarımızı almışıq, 7 rayonumuzu.
Yaxşı pis. Hələ bu günlərdə eşitdiyimizə görə Hadrut'a erməni faşizmin uğraşları yenə bir dənə beyləqandan balamızı şəhid veriblər. Bax, bu günləri ayın 27-si. A, bu yolka nədir? Yenə Maksud Mahmudov təxribat yönümlü danışır. Əzil-əzilə. İndi deyin ki, Maksud düz danışmırsan. Hansı icra başçılarımızın qeyrəti namusu olub? Bəlkə birindən ikisindən başqa ya. Birindən ikisindən. Hansı uzda olub? Gördüyü də cəmatın pul verilən kartlarını necə seyflər üzlərini çıxdı. Gördüyü də nə qədər pullar yazmışsınız yalandan. Hamısının kartlarını DTX tutdu da bir 6-700-i. Ay şərəfsizlər, siz düzələn döyürsünüz də. Əzləyizlər, mən elə yarı ki, mənim bugünkü çıxışım yerinə düşür də. Biz hansı yeni ildən danışa bilərik ki, 3000-ə yaxın hələm hesablamalarla, hələm nə qədər qar altında yatan bizim balalarımız, qardaşlarımız var. Hansı biz yeni ildən danışa bilərik? Yoxsa yeni bu xristiyanın bayramı, halbuki Rus qoşunları gəlib oturublar ağzımızın içində, qəssən erməniləri qızışdırıb üstümüzə yola salırlar. Hansı biz bayramdan, Rusun bu bayramından danışırıq? Hüseynov Rafil, oğraş oğlu. Bax, bu sənə aiddir. Sağ olun, əzləyicilər.